Bugün Avpark Xırdalanda Bilik Günü münasibətilə Zirvə Liseyinin təşkil etdiyi tədbir keçirildi. Öncə tədbirdə dövlət himni səsləndi. Həqiqətən də bu anlar çox qürur verici idi. Tədbirdə Zirvə Liseyinin rəsmi qonaqları, müəllimləri, şagirdləri və valideynlər iştirak edirdilər. Rəsmi hissə başa çatdıqdan sonra Zirvə Liseyinin şagirdlərinin hazırladığı bədii hissə keçirildi. Birincilər həm oxudular, həm də oynadılar. Yeni dərs ilinin başlanmasını səbirsizliklə həm birincilər, həm də valideynlər gözləyirdi desək, yanılmarıq. Bugün hamının sevincinin həddi hüdudu yoxdur. Çox gözəl, yadda qalan bir gündür. Mən bütün müəllim kollektivini başda Həzər Babayevi təbrik edirəm, onun kollektivini sağ olsunlar. Valideynlər üçün bu cür belə təşkil ediblər, hər cür bizim üçün şərait yaradıblar. Mənim də nəvəm burada təhsil almağa birinci sinifə gəlir. Arzu edirəm ki, bütün fidan balalar sağ salamat, uğurla, yüksək nəticə göstərərək bu məktəbi qutarsınlar. Mən də bugün çox sevinirəm. Nəvəm birinci sinifə gedir. Allah bütün baba nənələrə nəsib eləsin belə bir gün. Olmayanlara da nəsib olsun. Bugün çox sevindirici bir günə təsadüf edirik. Mənim nəvəm Hüseyn birinci sinifə gedir, çox sevinirik. Allah bütün valideynlərə qismət eləsin, belə bir günü biz çox sevinirik. Sağ olun. Hüseyn, salam. Salam. Necəsən? Yaxşıyam. Birinci sinifə gedirsən bugün, hazırsan dərslərini oxumağa? Hazıram. Bugün övladım birinci sinifə getdi, bəli, çox şadam. Çıxışları da çox gözəl alındı. İnşallah başacan çox gözəl olsun hər şey. Uğurları bol olsun inşallah. Tədbirdə iştirak edən Zirvə Liseyinin direktoru Xəzər Babayevdən söz aldıq. Bildiyimiz kimi bugün bütün Respublikada yeni dərs ilinin başlanğıcı günü kimi, bilik günü kimi qeyd olunur. Bu münasibətlə həm Zirvə Liseyində oxuyan bütün şagirdləri, təhsil alacaq bütün şagirdləri, o cümlədən bütün Respublikada məktəbə qədəm qoyacaq, birincidən ta 11-ci sinifə qədər bütün şagirdləri ürəkdən təbrik edirik və hər birinə uğurlar arzulayırıq. İnşallah inanıram ki, bu Azərbaycan gəncləri yüksək səviyyədə, təkcə bizim liseyimizə deyil, bütün Respublikada təhsilə yaratmış bu yüksək qayğıya, diqqətə görə başda cənab prezident olmaqla hər bir kəsə dərin təşəkkürümüzü bildirir və inanırıq ki, bu göstərilən diqqəti, qayğını gənclərimiz doğrulacaqdır, yüksək şəkildə təhsil alacaqdır, universitetlərə daxil olacaqlar, ali təhsilə yerləncəklər və ölkəmizə, xalqımıza, millətimizə xidmət edəcəklər. Bu il ilklərini, birincilərini qəbul edən müəllimlər çox sevincli idilər. Zirvə liseyin ibtidai sinif müəlliməsiyəm. Birinciləri qəbul edirəm. Hamımız həyəcanlıyıq. Bu, yəni normal bir haldır. Çox gözəl bir hiss yaşayırıq. Allah xoşbəxt eləsin hər bir balalarımızı. 11 il bizim yəni ki işimiz gözləyir. İnşallah yaşıq olar. Tüm uşaqlara yeni dərs ilində uğurlar arzu edirəm. Böyük nailiyyətləri olsun uşaqlarımızın. Uşaqlarımız həyəcanlıdır biraz. İnşallah yeni ilimiz uğurlu, başarılı olsun müəllimlər üçün də, uşaqlar üçün də. Bilik günüdür, birinci sinif götürdüm. Çox sevincli, biraz həyəcanlı və çox məsuliyyətli işdir. İnşallah ki, gələcəyə layiqli vətəndaş yetişdirə bilərəm. İnşallah gələcəkləri uğurlu olsun. Təkcə mənim sinifim deyil, bütün Azərbaycandakı bütün şagirdlərin. İnşallah Azərbaycanımızın gələcəyi onların əlindədir. Ümid edirik ki, uğurlu gələcəyə doğru addımlayırıq. Adın nədir sənin? Hüseyin. Hüseyin, birinci sinifə gedirsən bugün? Hə, amma çatırıq. Necə? O, Azərbaycan yanında qalırıq, sonra da çatırıq. Hə, sən indi səhnədə çıxış elədin? Hə. Nə oxudun orada? Orada kasveri. Bu haram bayrağıdır əlində?
Bu buranındı. Haranın buranın? Burada. Ha? Buranın, Azərbaycanın. Dostum, sənin adın nədir? Amin. Amin, neçənci sinifə gedirsən? Birinci. Birinci sinifə gedirsən. Sən az öncə səhnədə çıxış eləyirdin, eləmi? Hə. Hansı mahnını oxuyurdun? Azərbaycan mahnısını. Azərbaycan mahnısını. Bəli, bu birincilər üçün Zirvə Liseyində 11 illik uzun bir marafonun başlanğıc günü idi. Hələ ki qayğısız, ərköyün olan uşaqlar birazdan bilik dünyasının sakinlərinə çevriləcəklər və beləcə günü-gündən elmlərini artıracaqlar. Bu uzun yolda isə onlara işıq tutan təbii ki müəllimlərdir. Onların zəhməti əvəz olunmazdır. Ulu Öndərin bu sözləri necə də gözəldir. Mən müəllimdən yüksək ad tanımıram.